Əsir düşməyəcəm. Vətən sağ olsun. Dostlarını qorumaq üçün özünü fəda edən xüsusi təyinatlı qüvvələrin əsgəri, sanitar köməkçi Şəhid Tahirov Firdovsi. O Kəlbəcərdə gedən döyüşlər zamanı minaya düşür və partlayış onu ikinci minanın üzərinə atır. Ağır yaralı olduğu halda düşmənlərin yaxınlıqda olduğunu bilir. Əsir düşəcəyini və döyüşçü yoldaşlarını təhlükəyə atmamaq üçün özünə 7 güllə vuraraq şəhid olur. Döyüşçümüz miniyə düşdü. Miniyə düşməsi nəticəsində ayağının birini itirdi və müvazinətin saxlaya bilməyib yerə yıxılanda yıxıldı. Hansı ki dayaq verdiyi qol, sol tərəf qolu, o da miniyə düşdü. Təsəvvür eləyin. Döyüşçü bilirdi ki, onu bu döyüş sahəsindən çıxartmaq, ona ilkin tibbi yardım göstərmək nə qədər vaxt alacaq, nə qədər və döyüş yoldaşları istər-istəməz bir neçəsi bununla məşğul olmaq məcburiyyətinə qalacaq. Döyüş